ครับDarıxmışdınız mövzu? Əziz rejissorlar, təbrik edirəm. Mən qayıtdım. Bugün sizə yeni bir film gətirmişəm. Özü də əsl mövzuma uyğun. Gəlin sizə bir dənə nağıl danışım. Biri var idi, biri yox idi. Bizim baş qəhrəman özündən razı, həm də TV-də çalışan prodüserdir. Marifləndirici videolar çəkib, amma sükan arxasında telefonla danışan videobloger, təbii ki, qaydanı pozduğuna görə dövlət yol polisi tərəfindən saxlanılır. Dövlət yol polisi deyirəm, sənə. Mən də çox istərdim ki, məni belə saxlasınlar, amma heyf avtomobilim yoxdur. Polisə. Sən avtomobilini bəsdir. Xəyanət nədir? Bir ailəni az qala dağıdan polis əməkdaşı vəziyyətə aydınlıq gətirmək üçün nişanlısı ilə birlikdə onu gülünc obyektinə çevirir. Nə gündədir bu? İnsan özünə nə qədər hörmətsizlik eləməlidir ki bunu? Qadınlar. Mənə bir səbəb de ki, səni ixtisara salmayaq. Müdür otağından daha çox gizli bir sektaya oxşar bir məkanda digər kanallara və müğənnilərə maraqlı atmacalar atılır. Bunlar öz manlarını oxuya bilmirlər. Bir-birinin manasını necə oxuyacaqlar? Bir sadə fikirləş, cəmaatı kəndə topla, qar olsun, təbiət olsun. Tapşırıq alan baş qəhrəman ideyalarını reallaşdırmağa yollanır. Mason lojasına daxil ola bilməyən müğənnilərin üstündən kres çəkən sekta prodüser digər yollara əl atmağa başlayır. Deməli, ssenariyə görə biz bu əzizi kəndə yollamalıyıq. Biz kəndə nə vaxt gedirik? Ya kimsə rəhmətə gedəndə? Ya da ki, nişanlısının babası ilə tanış olmaq məqsədi ilə. Nə baba? Hə, bir də bunu qəfildən kəndə soxmaq lazımdır. Gəlin belə edək də, qoy bu 20 ilə kəndin yolu ilə geçsin və qəzaya düşsün. Joker filmində olan yol qəzasına oxşasa da, bu bizim məhsuldur. Ha, qəzaya düşəndən də sonra huşunu itirib səhər kənddə oyansın. Bizdə əvəz olmaz olsan, yox. İşlərinə can vur, can vur, can vur. Bacararsan. Film indi başlayır. Sən demə, bundan əvvəl izlədiyimiz kadrlar kitab dilində desək, ön söz idi. Mişar, yəni hamının pila kimi tanıdığı filmdən ilhamlanan yaradıcılar bu səhnəni əsə gətirir. Bacım oğlu səni dünənləri yolun qırağında. Deyəsən, bu başqa kateqoriyadır. Maşından çıxartdı, gətirdi. Hə, yox, düzdür, komediyadır. Evi tərk etmək istəyən Əzizə Qubat etiraz edir. Ha, bizim evdən hələ narazı gedən olmayıb. Bacım oğlu səni dünənləri yolun qırağında. Qalatasaray Azərkəşinə bənzəyən Əziz kəndin sakinləri ilə bir-bir tanış olmağa başlayır. Sən demə, kənddə hamı show biznes ulduzuna oxşuyur. Bu nə kənddir belə, hamı ulduzlara oxşuyur. Kənd elə kənddir də, bütün kəndlər kimi kənddir. Arzularım arzularının arzuladığı arzuları arzular. Kənd sakinlərini görən Əzizin ağlına ideya gəlir. Yeni il konsertini kənddə keçirtmək. Firanın zənglərindən bezən Əziz polis bəhanəsi ilə nişanlısına adboy verir. Adboy yox, dəstək açır. Hər nəysə, bəs əvvəl polis səhnəsində bunu eləmək olmurdu? Yuxarı qalxanda, amma asanlıqla qalxır. Amma düşəndə əziyyət çəkir. Bələdiyyə sədri ilə tanış olan qəhrəman onun zarafatlarına məruz qalır. Ondan sonra görə nə edəcəksiniz? Hə, ondan sonra bələdiyyə işləmir, Zarafat edirsiniz. Malena səhnəsindən ilhamlanan rejissor o obraza Aygün Kazımovanı yaraşdırır. Məncə də səhv eləməyib. Sadəcə oğlanlardan fərqli olaraq mənim diqqətimi başqa şey cəlb elədi. Doğrudan buran bələdiyyəsi hara baxır. Süd sektoruna girişən yerli Malena xanımı oxumağa razı salmağa gələndə isə ortaya maraqlı dialoq çıxır. Oxuma, müğənni. Qardaş, mən ancaq sağa bilirəm. Sizin andırım ki, elə müğənnilərin əksəriyyəti elə o işlə məşğuldur. Düz sözünə deyəsən. Onu zarafata çevirəsən. Prodüserimizin növbəti missiyası nərd çempionatına qatılıb finalda nərd ustasına qalib gəlməkdir. Ay cəmat, nərd divanə sındırdılar. Ay cəmat, nərd divanə sındırdılar. Niyə də? Məsələn, isə dəftərlərdən kitabxana tikən market satıcısına çatanda isə nəhayət Talih Yüzbəy filmdə ən yaxşı bazarlığı işi görür. Reklamla məşğul olur. Üstü qaymaqlı kənd qapıda yiyirsən? Yoğurt ye, katıqlama.
Növbəti müğənnimiz Sən demə Baytardır. Dil ustaları ssenari üzərində işləyəndən sonra ortaya iki mənalı zarafatlar çıxır. Bunun qəbizliyi var, xaç dirin baxın. Aşı qəbizliyi var, sıçan dərmən var, geçsin də. Kəndimizin baytarını hindistanlı hinduşka aşıqına çevirən ssenaristlər çox həssas bir obraz yaradıblar. Hinduşkanı qışda yerlənmə səli var ha, onu deyənin belə var! Yox! Hinduşkaya ad seçməyə gələndə isə görünür ki, yaradıcılar Space TV-də ildə cəmi yalnız bir filmə baxıblar. Zita! Sən oxumalısın! Yox! Oxu! Yox! Sən Zita yəcəni oxumalısın! Yox! Zita! Amma mənə elə gəlir ki, yaradıcılar səhv heyvanı seçiblər. Çünki orada hinduşka əvəzinə inə olsaydı, daha məqsədə uyğun olardı. Can! Digər heyvansevər qəhrəmanımız isə dağların exosu ilə dostluq edən çobandır. Doğdu! Təbrik edirəm! Qarabalar, niyə qarabalar? Atasına deməyin. Sən evlən. Mən pularsız yata bilmirəm. O hiss eləmişəm, o hiss eləmişəm. Vaxtında giz-giz videolar yayınlanmasaydı, bəlkə də indi belə zarafatlar yox idi. Filmdə canlanan səhnələri və ironik dialoqları mən çox bəyəndim. Zarafatlar hər bir obraza xüsusilə yazılıb. Prodüsturdur, nədir bu şəhərdən gəlsin? Bu şəhərdə? Bu Fuad İskəndarovun atası deyil? Hə, dana bu şəhərdən. Hə, odur. Növbə Roza xanıma çatanda isə... Görəsən, rejissorlar bu baxışlarla nə demək istəyib? Bax, demək olar ki, şov-biznes ulduzlarına fərqli imic verib dəyişiblər. Amma mən bu filmdə bir dənə Elza Seycanda dəyişikliyi görmədim. Ay, düzəy! Axır ki, bu kənddə bir dənə dəvrdə yeyilənə rast gəldik. Deyəsən, elə özünü oynayıb. Bəzək-düzək evinin qapısından da bəllidir ki, bu darvaza əslində əvvəlcədən başqa film üçün nəzərdə tutulmuşdu. Hansı film? Hobbit. Obyektin xidmətləri ilə tanış olandan sonra ortaya gözəl bir təklif çıxır. Onda mənim sizə yaxşı bir təklifim var. Siz bir də şeir yazmayın. Elə bu istiqamətdə davam edin. Xətirmə deyir bu mənim. Hə, yaxşı-yaxşı, üzr istəyirəm. Bu sadəcə zarafat idi. Bizim kənd o qədər qəribədir ki, məktəbə müəllimlər işə deyəsən tap sistemi ilə düzəlib. Çünki bütün müəllimlər deyəsən Faiq Ağayevin qohumlarıdır. Ya da klonlarıdır. Ay uşaq, müəllimimiz hardadır? Salam mələküm. Müəllim mənəm. Oo, Şahiq müəllim. Bu xanım da yəqin ki, Zoraydı xaladı. Oxumaq belə asan gəlməsin, nəsə. O hazırlıq tələb eləyir. Səsi açmaq, diafragmanı hazırlamaq, fonoqram olsa belə bunun sinxronu var, jestikulyasiyası var. Hə, elə siz deyən bütün müğənnilər bu qaydada oxuyur. Sadəcə bəzilərinin səsi yoxdur. Əgər kənddə əlində bir adam quzu aparırsa, deməli o onu oğurlayıb. Buna da əlində quzu. Hara gedirsən belə? Quzu kebabı pişirməyə. Yeni ildə axı. Polis bölməsindəki kamera ilə tanış olandan sonra kameranın içində kamera görürük. Zarafat, amma deyəsən bu kənddə doğrudan da hobbitlər var. Bizim məntiqlə yalnız boş vaxtlarında oturub duran polis əməkdaşımız xarici bir vətəndaşla Azərbaycan dilində ünsiyyət yaratmağa çalışır. Bək, sən burada. Səndən başqa kimsə var? Tez al, suala cavab ver. Kənddə bu içkinin qarşısını almaq üçün müəyyən tədbirlər görmüş. Bəs bu nəyiniyir? Hələ keçsinə, hər ehtimala qarşı salmışıq ki, sən eləməsin. Nəysə, bir müddətdən sonra ədalət öz yerini tapır və Əzizin günahsız olduğu məlum olur. Siz bizi üzrə hesab edin. Əyə, əstəfəl. Təzminat olaraq sizə nə qulluq edə bilərəm? Sübhanallah, ilk dəfə görənlər layiq. Konsertin baş tutması üçün bizim baş qəhrəman Əziz aşıqla kəllə-kəlləyə çıxmalı olur və əsrin battle-ına son saniyələr qalır. Özüm qəhrəman, çəkərəm qılıncı. Düşman mənimdir. Round. De görün məndən neçə dənədir. Biri yerdə, biri göydədir. Kəllə-kəlləyə baxırdınız. Başınız sağ olsun. Filmdə bəyəndiyim məqamlar çox oldu. Amma ən çox bəyəndiyim cavanların öpüşməsinə nənənin reaksiyası oldu. Yaxın, ondur o tanı. Gözə. Gəlin bir dənə fona mahnı qoyaq. Bıxın bıxdır, bilirsən kişi. Səndə yoxdur kişinin işi. Bu bıxın səndə nə işi, hə? Bay yaxşı gedirdi də. Nə lazım idi bu şeirlər? Mən bu şeirlərin zübatından evdəkilərə verilişlərə baxmağa icazı vermirəm. İndi filmlərə də baxmayaq. Xətirmə deyir bu mənim. Amma bu səfər zarafat eləmirəm. Nəysə, çox uzatmayaq. Əziz bütün maniyələrə baxmayaraq, konsertin baş tutmasına nail olur. Konsertin özünü görməsək də və bələdiyyənin bu konsertə qarşı çıxmasına səbəbini öyrənməsək də,
Film köhnə azərbaycanlı Orxan Fikrətoğlunun çıxışı ilə sona yaxınlaşır. Sonda isə evdə qalmaqdan hərəkətə gələn Fira babasını da götürüb gəlir Əzizin yanına ki, filmin əvvəlində olmalı olan hadisə baş tutsun. Filmlə bağlı onu deyə bilərəm ki, məndə xoş təəssürat yaratdı. Bir çoxunun professional aktor olmadığını nəzərə alsaq, film məncə çox uğurlu alınıb. Ən azından ailəlikcə baxdıq deyə bilərik. Belə dostlar, daha bir filmin sonuna gəldik. Əgər növbəti bölümdə iştirak eləmək istəyirsə, şərh bölməsində öz zarafatlarınızı qeyd edə bilərsiniz. Ən uğurlu zarafat seçin. Bir dəqiqə, bu deyəsən başqa rubrikadan da. Yeni ildə yeni filmlərlə sizin qarşınızda olmaq ümidi ilə. Daim güləriz, xoşbəxt və mehriban olun. Yeni iliniz mübarək.